sevgili mehbubum benim, vatanımdır, vatanımdır, vatanım. Semanın açık, gökyüzünün ulduzlarla dolu olduğu karanlık gecelerde asimanı seyredin. Bu ucu bucağı görünmeyen kehkeşanda gördüğümüz ve görmediğimiz ne kadar ulduzlar var. Belki onların hansındasa elə bizdeki kimi ya bizden farklı hayat var. Belki orada da bizim kimi ya bizden daha ağıllı, daha duygulu insanlar yaşayırlar, varlıklar mövcudlar. Onların da öz təqvimləri var, öz illəri, öz ayları, bizinkindən büsbütün fərqli zaman ölçüləri. Biz də bu ucu bucağı görünməyən kainatda əbədi səfərdəyik. Öz gəmimizdə üzdürük yer kürəsində. 20-ci yüzyılın başlanğıcından günümüzə gəlib çatan bir cüt misra var. Abdullah Şaiqin sətirləri. Bəlkə buna oxşar misraları başqa dillərdə, başqa xalqların şairləri də haçansa yazıblar. Amma Abdullah Şaiq misraları elə sərrastdır ki, elə düşüncəyə, ruha uyğundur ki, gərək dünyanın bütün dillərində səslənə və hər insanın dilində əzbər ola. Hamımız bir günəşin zərrəsiyik. Hamımız bir yuva pərvərdəsiyik. Bu şeiri bir Azərbaycan şairi yazıb. Hamımız deyir, hamımız deyəndə yalnız Azərbaycanlıları nəzərdə tutmur. Bütün yerliləri, bütün dünya sakinlərini göz önünə gətirir. Hamımız bir günəşin zərrəsiyik. Bəli, bircə günəşimiz var. Yeryüzünün bütün insanları, işığı, istini ondan alır o günəşdən. Bu ortaq yuvamızda minillər, on minillər boyu saysız insanlar, nəsillər gəliblər, gediblər. Yaşayırlar bugün de ve gelecekte de yaşayacaklar. Yeryüzündeki insanları birbirinden ayıran cihetler ele sahi bilinmeyen ulduzlar kadar çoktur. Ama bu ortak yuvamızın bütün sakinlerini, yeryüzünün bütün insanlarını kavuşturan birce değer var, birce gün. O gün ki geceyle gündüz beraberleşir. O gün ki dünya terezisinde karanlıkla ışığın beraberliği eyni olur. O gün hamımızın günüdür. O gün bütün yerin günüdür. Həmin gün bərabərliyin, ahəngin, nizamın günüdür. Həmin gün ən müxtəlif təqvimləri olan ən müxtəlif xalqların da əslində hamısı üçün yeni ilin, əsl yeni ilin, gerçək yeni ilin, dünyanın yeni ilinin başlandığı gündür. O günün adı Novruzdur. Bütün dünyanın və bizim təzə günümüz.
Bayramsız halk yoktur. Her halkın öz bayramları var. Birinde az, birinde çok. Birinin bayramları xeyli qədimdir. Birinin bayramları nispeten cavan. Elə bayramlar var ki, ayrı-ayrı halklarda olsalar da bir-birlərinə bənziyirlər. Amma ayrı-ayrı halkların elə bayramları da var ki, heç kəsin bayramına oxşamır. Tam təkrarsızdır. Bayramlar saysızdır. Amma bütün halkların bütün bayramlarını qovuşduran ümumi bir cəhət var. Dili kimi, sözü kimi, musiqisi kimi, mədəniyyəti kimi bayramlar da hər xalqın ruhunun ifadəçisidir. Elə bayramlar var ki, tarixin hansısa kəsiyində yaranırlar, müəyyən müddət yaşayırlar, sonra ömürlərini başa vurub gedirlər. Mövsüm bayramları var, təqvim bayramları var, siyasətlərin təqvimlərə qondurduğu bayramlar var. Bayramlar gəlir, gedir. Amma elə bayramlar var ki, ömürləri uzundur, həmişə insanlarladır və insanların içərisini müdam işıqla doldururlar. Tarixi vəsiqələri vərəklədikcə onu görürük ki, elə Azərbaycanımızda da arxada qalan əsrlər, minillər boyu saysız bayramlar olub. Bir zamanlar yurdumuzda Azərcan deyilən bir bayram olub. Bu, o zamanların bayramıdır ki, insanlarımız oda sitayiş edirlərmiş. Bu bayram indiki təqvimlə deyəcək olsaq, noyabr ayının sonlarında keçirlərmiş. Qarşıdan qış yaxınlaşır. İnsanlar o qışla savaşa, o soyuqla döyüşə hazırlaşırlar. Bu bayramda insanlarımız həmişə odla birgə olduqlarını, odun onlara hayan olduğunu, odun hər bir insanın içərisində olduğunu göstərərlərmiş. Ayrı bir bayramımız varmış, sentyabr ayında keçirilərmiş, sentyabrın 21-dən 22-sinə keçən gecə. Yalnız mart ayında, martın 21-dən 22-sinə keçən gecə bərabərləşmir ki, gecə ilə gündüz. Sentyabrda da, sentyabrın 21-dən 22-sinə keçəndə də bərabərləşir. Amma bu bərabərləşmə ilə o bərabərləşmənin bir fərqi var. Mart ayında, martın 21-dən 22-sinə keçən gecə, gecə ilə gündüz bərabərləşir və həmin gündən hər gün işıq artmağa başlayır. Günlər uzanır. Sentyabrın 21-dən 22-sinə keçən gecə də gecə ilə gündüz bərabərləşir. Amma həmin gündən etibarən gecələr uzanmağa, gündüzlər qısalmağa başlayır. Ona görə də yaz bayramı insanların qəlbinə, ruhuna daha yaxındır. Çünki bu, işığın gün-gün artdığı bayramdır, istinin artdığı bayramdır, insanların içində şövqün, ilhamın çoxaldığı bayramdır. Uzaq əsrlərdə Azərbaycan insanları sentyabrın 21-dən 22-sinə keçən gecə Mehrican bayramını qeyd eləyənlərmiş. Zəhmətkeş insanların il boyu yetişdirdiklərinin barını, bəhrəsini topladığı günlərə təsadüf eləyən Mehrican bayramı həm də bərəkətin bayramı idi, ruzinin bayramı idi. Ancaq bir ayrı bayramımız da olub. Yanvar ayının 5-i ilə 15-i arası qeyd eləyənlərmiş o bayramı. Sayaçı bayramı deyərlərmiş ona. Sayaçı bayramı insanların heyvanlara qayğısının, mərhəmətinin bayramıdır. Və belə bir inam da var, həm də tək bizdə yox, dünyanın çox ölkəsində ki, heyvanların hamısı məhz yanvar ayının həmin günlərində yaranıblar. Bu bayramlardan savayı da neçə-neçə bayramlarımız olub. Xalqın yaddaşında, salnamələrdə onların izləri qalmaqdadır. Bayramlar gəliblər, gediblər. Onlardan hansılarsa daha böyük bayramlara qovuşublar, o bayramların içində əriyib itiblər. Və bir də Novruzumuz var, həmişə təzə olan, ruhunda, mahiyyətində olan yeniliyi həmişə hifz eləyib saxlayan Novruz. Bəlkə də bir zamanlar olmuş, yaşanmış bayramların çoxu elə Novruz ünvanına qovuşub. Novruzu müxtəlif zamanlarda hakimiyyətlər, siyasətlər öz tərəfinə çəkməyə çalışıb. İstəyiblər ki, aparsınlar Novruzu öz yanlarında taxta otursunlar, alınmayıb. Dinlər Novruzu özününkiləşdirmək istəyib, başını çalmalı, əynini əbalı görmək istəyiblər, alınmayıb. Təriqətlər Novruzu öz tərəfinə çəkmək istəyib, cəhd eləyiblər ki, ona xirqə geyindirsinlər, lakin bu da baş tutmayıb. Novruz həmişə sadə insanlarınki olub, yəni bütün insanlarınki. Özü kimi Novruz bütün insanlara da bərabər yanaşıb, bütün insanları bərabər tutub. O günkü fəsli yaz olur, gecə gündüz taraz olur. Əslində, bunu tərsinə də demək olar. Gecə gündüzün taraz olduğu, bərabərləşdiyi gündə Novruz gəlir.
yaz gelir. Novruz yerde yaranmış bayram değil, Novruz göğden gelen bayramdır, güneşin bayramıdır. Geceyle gündüzün beraberliğini yaradan, ışıkla zulmetin beraberliğini temin eleyen odur, güneştir. Güneşten geldiğine göre, göğden geldiğine göre o bayramı kemende salmak, o bayramı kiminse özününki etmek imkanı yoktur. O bayram evvelden hamınınki olup, hemişe de bütün insanlarınki olarak kalacak. Onun var olduğu müddetse ile yer küremizin var olduğu müddettir. İnsanlığın var olduğu zamandır. Var olduğu müddetçe en siyasetsiz bayram olup ama en siyasi de bayram olup. Beraberlikten, düzlükten, insaftan, ahenkten, nizamdan büyük ne siyaset olabilir ki? Ele bir siyaset ki ona büyükten küçüğe bütün dünya insanının hemişe ihtiyacı var. Göyler bu bayramı yere, insanlığa həmin əbədi ehtiyacı ödəmək üçün göndərib. Bayramlar çox olsa da bütün zamanlar boyu Novruzdan böyüyü, Novruzdan təntənəlisi, Novruzdan daha çox insanları əhatə eləyəni olmayıb. Ona görə də həmişə dinlər istəyiblər ki, onu öz yanlarına çəksinlər. Atəşpərəstlik istəyib ki, Novruz onunki olsun. Əlbəttə, onunki idi həm də. İslam istəyib ki, Novruz onunki olsun. Həm də onunki idi əlbəttə. Amma nə onunki idi, nə bununki. Novruz hamınınki idi və həmişə də hamınınki olaraq qalıb. 7-ci güzüldə hələ İslamiyyətin təzə bərqərar olduğu çağlarda ərəblər Novruzu yasaq eləmişdilər. Lakin ağıllı insanlar, baş bilənlər gəlirlər xəlifə Muaviyyənin yanına, deyirlər ki, el arasında bu bayramın adı Hürmüz bayramı olsa da, atəşpərəslər də vaxtıyla onu qeyd eləyiblərsə də, bu qətiyyən atəşpərəslərin bayramı deyil, bu Novruz bayramıdır, təzə gün bayramıdır, Hürmüz bayramı deyil. Maviyyə bayramın keçirilməsinə icazə verir, amma bir şərtlə, bayramı qeyd eləyənlər vergi ödəməlidirlər. Vaxt keçir, hansı xəlifənin qulağını necə doldururlarsa, Novruza münasibətdə o da o cür hərəkət edir. Müəyyən dövrdə Novruza qarşı yasaqlar olur, amma xəlifə Ömərin dövründə yenə Novruz təntənə ilə qeyd edilməyə başlayır. Amma Novruzun həyatında, İslam dünyasında ən yaxşı dövrlərdən biri xəlifə Məmunun hakimiyyəti illərinə təsadüf edir. Bu, 9-cu yüzyıl idi. Xəlifə Məmun Novruz bayramının hamılıqla qeyd edilməsi haqqında qərar qəbul edir. Və cəmaat arasından Əmir-i Novruz deyilən bir adam seçilərdi ki, o Novruz şənliklərini idarə edərdi. Ötmüş zamanlarla bugün arasındakı ən mötəbər körfülərdən birini yaratmış Bilik Dəryası Əbu Reyhan Biruni'dən bizə bir əsərdə saxlanç qalıb. Keçmiş, itmiş əyyamların abidələri. Həmin əsərdə Əbu Reyhan Biruni Novruzun haqqında da bilgilər verir və Novruza Məhəmməd Peyğəmbərin münasibətindən də yazır. Əbdüssəməd İbn Əliyə istinadən xəbər verir ki, günlərin birində Məhəmməd Peyğəmbərə gümüş bir camın içərisində bayram halvası gətirdilər.
Məhəmməd Peyğəmbər soruşdu ki, bu nədir? Dedilər ki, bu bayram halvasıdır, Novruz bayramının halvası. Soruşdu ki, o bayram nə bayramdır? Dedilər ki, bu gecə ilə gündüzün bərabərləşdiyi anın insanlar tərəfindən şənliklə qeyd edilməsidir. Məhəmməd Peyğəmbər qayıtdı ki, bəli, bu Allah Taalanın insanları öldürüb yenə sonradan diriltdiyi gündür. Dübarə soruşdular ki, ya Peyğəmbər, o gün nə gündür? O öldürülənlər kimlər idi? Onları niyə öldürmüşdü Allah Taala? Peyğəmbər cavab verdi ki, bunlar o insanlar idilər ki, ölüm qorxusundan öz yurtlarını atıb gedirdilər. Və onda Allahdan ölün əmri gəldi və onlar hamısı öldülər. Amma Allah rəhmə gəldi və elə həmin gün bir yağış yağdırdı, onların ruhunu təzədən diriltdi. Bunları söyləyəndən sonra Məhəmməd Peyğəmbər həmin gümüş camdakı Novruz halvasından daddı və qalanını əsabələrinə verdi, ardıca da Novruza xeyir duasını dilə gətirdi. Söylədi ki, həmişə Novruz olsun, həmişə bayram olsun. Novruz sədaları Dədəm Qorqud Oğuz namələrindən gəlir. Gümbür-gümbür nağaralar çalınır. Oğuz bəyləri dağ döşündə tonqallar yandırıblar. Ağlı qırmızılı çadırlar qurublar, şənlik eləyirlər. Novruz sədaları 1000 il əvvəldən Firdovsinin şahnaməsindən gəlir. Novruz sədaları 9 əsr öncədən Nizami Gəncəvidən gəlir. Nizami Gəncəvi İskəndərin Bərdəyə gəlməsi, Nüşabə ilə görüşünü təsvir edir və həmin görüş Novruz günlərində baş verir. Demək, düz 24 əsr bundan əvvəl. Novruz haqqında 12-ci yüzyılda siyasətnaməsində Nizamülmülk yazırdı. O böyük düşüncə, o intihasız ilham sahibləri Novruz haqqında duyğularını, düşüncələrini qələmə, sözə gətiriblər. Ayrı-ayrı təfərrüatları gələcək nəsillərə çatsın deyə yazlaşdırıblar. Amma Novruz haqqındakı ilk böyük Novruza yaraşan və bütün gələcək nəsillərə çatacaq ən mükəmməl əsəri yaradan Ömər Xəyyam Nişaburi olub. Riyaziyyatçı, nücum alimi, filosof, şair Ömər Xəyyam. Ömər Xəyyam dünyaya işıq gətirənlərdən idi. Anha ki, mühit fəzl u adab şödənd, dər kəsb kəmal cəmi əshab şödənd. Rəh zin şəb tarik nə bordənd borun, qoftənd fəsanəyi və dər xab şödənd. Ömər Xəyyamın bu parlaq misralarını vaxtında elə həmin parlaqlıqda böyük Hüseyin Cavid ana dilimizə çevirmişdi. Fəzli ürfanı tanınmış neçə dahi başlar, ürafa bəzminə fanus olaraq parladılar. Birər əfsanə deyib getdilər, əfsus, əfsus, bu qaranlıq gecədən çıxmağa yol bulmadılar. Ömər Xəyyam qaranlıq gecələrdən yol aramağı bacaran və yolu tapanlardan idi.
əsrlərdən qalan ən mükəmməl tarix kitablarından birinin müəllifi İbn Əl-Əsir özünün Əl-Kamil Fit-Tarix əsərində yazır ki, 1074-cü ildə Məlik Şah Ömər Xəyyamı İsfahana göndərdi. 1074-cü il Ömər Xəyyamın şöhrətinin yeni yayıldığı çağlar idi və İbn Əl-Əsir xəbər verir ki, Ömər Xəyyam 1074-cü ildən ta 1093-cü ilə qədər İsfahanda Məlik Şahın yaratdığı rəsədxanada çalışdı. Rəsədxanada çalışır və çox böyük işlər görür. Onun bütün başqa qiymətli əsərlərindən savayı bir risaləsi də var. Ömər Xəyyam İsfahan rəsədxanasında qəliz nücum araşdırmaları ilə məşğul idi və o, bir dəqiq astronomik təqvim də düzəltmişdi. Ömər Xəyyamın 12-ci yüzyılda yaratdığı həmin astronomik təqvimin dəqiqliyini, hətta indi işlənən ən müasir astronomik təqvimdən daha mükəmməlliyini sübut edən vacib bir cəhət var. Astronomik təqvimlər, araşdırmalar nə qədər dəqiq aparılsa belə, ildə saniyənin yüzdə birimi, mində birimi hissəsi qədər yanlışlıq verir. Beləcə, həmin saniyə qırıqları 10 illər, 100 illər, 1000 illər keçdikcə üst-üstə qalaqlanır və saata çevrilir, günə dönür. İndi dünyanın sahib olduğu ən müasir astronomik təqvim 3333 ildə bir gün təhrifə yol verir. Amma Ömər Xəyyamın 12-ci yüzyılda düzəltdiyi təqvim 5555 ildə bir gün. Dəqiqliyin səviyyəsinə fikir verin. Və Ömər Xəyyam hökümdarın sifarişi ilə Novruza həsr edilmiş bir əsər də yazır. Onun rübailəri yeryüzündə hər kəsə bəllidir, saysız dillərə çevrilib. Amma Novruznaməsi də onun rübailərindən geri qalmayan bir gözəlliyə malik əsəridir. Əsər tarixi rəvayətlərlə, hikmətli hekayətlərlə bəzənib, əvvəldən sonacan bir nəfəsə oxunur, amma Ömər Xəyyam həm də alim idi. Nasir olmaqdan, şair olmaqdan daha əvvəl alim. Ona görə də Novruzdan yazırkən, Novruz ruhu ilk səhifəsindən son səhifəsinəcən yaşayan bu əsərdə əlbəttə ki, Novruzun mənşəyindən, onun göylərlə bağlılığından da bu böyük astronom yazmaya bilməzdi. Və Novruznamənin lap başlanğıcında Ömər Xəyyam bu bayramın yer hadisəsindən daha əvvəl göy hadisəsi olduğuna diqqət yönəldir. Yazır ki, günəşin iki dövrü var. Hər il günəş gəlib Qoç bürcünə daxil olur, o anda gecə ilə gündüz bərabərləşir və Novruz başlanır. Yeni gün başlanır, yeni il başlanır. Və tarixdən, dünənlərdən bizə sarı bir doğma soraq da uçub gəlməkdədir. Mahmud Qaşqarinin Divani Lüğət-ət-Türkündən gələn xəbər. Mahmud Qaşqari həmin vaxtlarda işlənən təqvim haqqında da bilgilər verir və orada hər ay bir bürcə bağlıdır. Mahmud Qaşqari Azərbaycanlıların, Oğuz türklərinin, ulu babalarımızın Qoç bürcündən olduğunu deyir, Qoç bürcünə bağlı olduğunu yazır. Demək, əcdadımız, ulu babalarımız, qədim azərbaycanlılar lap başlanğıcdan, lap təməldən günəşin Qoç bürcünə daxil olduğu həmin anla, gecə ilə gündüzün bərabərləşdiyi həmin dəmlə, Novruzun gəldiyi, yeni günün gəldiyi həmin çağla bağlıdır, bayramla bağlıdır. Bayram həmişə millətimizlə olsun. Bəxtinə düşən ömür möhlətini gözəl əməllərlə,
savab işlerle yaşayanlara mukaddes kitabımız da, müdrik inancımız da o dünyada cennet vəd eləyir. Amma Allah mərhəmətlidir. İnsanı o uzaq namüəyyənlikdəki günlərə qədər gözlətmir. Hərdən-hərdən cənnəti elə bu dünyada da insanlar üçün cilvələndirir. Qayğısız abdal bir şair həssaslığıyla bunu sezmişdi. Yazırdı ki, Novruz elə Allahın insanlara bu dünyada göstərdiyi cənnət deməkdir. Erişdiyi badi Novruz gülsitanə, gülüstan vaxtı yetdiyi tam oyanə. Tamamət yer üzü cümbişə gəldi, behiştə bənzədi dövrü zəmanə. 16-cı yüzyılda isə sərkərdə şairimiz Məhəmməd Bayramxan Novruzun bütün bayramların ən doğması olduğuna onunla işarə edirdi ki, bu bayram yalnız bir kəndin şəhərin bayramı deyil, hər evin bayramıdır. Bugün bayram, bugün Novruz, bugün toy, qayğı qəmsiz, sevinc yapar hər bir öy. Dədə Ələsgər isə sadə, amma hikmətlə dolu misralarına Novruzun ən mühüm fəlsəfəsini həkk etmişdi. Bahar fəsli, yaz ayları gələndə, süsənli sümbüllü, lalalı dağlar, yoxsulu, ərbabı, şahı, gədanı tutmaz bir-birindən aralı dağlar. Budur Novruzun mahiyyəti, budur Novruzun cövhəri. Şahla sadə bir insan, hökümdarla rəiyyət, varlıyla lap kasıb adam onun gözündə bərabərdir. Novruz fərq qoymur, ayırmır insanları bir-birindən. Salnamələrdə bu xəbər də var ki, Novruz günlərində hökümdar təğyir-i libas olardı. Hamının geyindiyi paltarlardan yiyərdi, qoşlardı cəmaata. Gəlib durardı hakimin, qazinin qarşısında, deyərdi, cəmaatın sözünə qulaq as, cəmaat nə istəyir, qərarı sən ver. Mən bugün şah deyiləm, mən bugün insanlardan biriyəm. Və əslində sonralar Avropada dəv düşəcək karnavallar ki var, bizim insanlara əsrlər öncə gəlmişdi. Hamının bir bayram içərisində olduğu, hamının o bayram içərisində eyni olduğu bir tamaşa. Bu tamaşıya, bu ahəngə, bu Novruz ruhuna insanın həmişə ehtiyacı olur. Hamınınki olmağına əlbəttə ki, hamınınkidir. Amma hər xalq da Novruzu özünə tərəf daha çox çəkmək istəyir. Ən əvvəl bu bayram mənimkidir deyir. Hər kəsin haqqı var, amma heç kəs də gərək unutmaya ki, bu bayram əvvəlindən bugünəcən və bütün gələcək boyda hamınınki olaraq olub və qalacaq. Təbii, Novruzu özünə bir köynək daha yaxın bilmək Novruza olan məhəbbətdən gəlir. Amma hansı xalqın Novruzu daha qədimlərdən qeyd etməsinə daha çox sübutu var? Əlbəttə ki, bizimki. Qobustan qayaları üzərində yaşı 5 min il, 10 min il, 15 min il olan rəsimlər var. O rəsimlərdə yallı gedən insanlar. Yallılar əsrlərcə xalqımızı qovuşduran ən sevimli bayram rəqslərindən olub. Bugün də Naxçıvanda 40-dan artıq məşhur yallılar var. Qobustan qayalar üzərində ulu azərbaycanlılar yallı gedirlər. We'll be right back.
Ama bu hamsı değil, Kobustan kayalarının arasında bir daş kaval da var. Dünyanın en kadim musiqi aleti. O daş kavalın sedaları altında rəqs edirmiş o yallı gedənlər. Həmin o daş kavaldan gələn səslərdir ki, gümbür gümbür nağaralarda Dədəm Qorqud Oğuz namələrində əks səda verir. 1973-cü ildə Azərbaycanın görkəmli sənətkarı Çingiz Mehdiyev əsrlər, bəlkə min illər ayrılığından sonra elə o Qobustan qayaları arasındakı daşlardan götürdü, keçdi həmin daş qavalın arxasına və daş qavalı çalmağa başladı. Daş qaval dilləndi. Daş qaval 1000 il əvvəl, 3000 il əvvəl, 5000 il əvvəl, 10000 il əvvəl Azərbaycan insanının Novruz şənliklərində səsləndiyi kimi səsləndi. Özüm görmüşəm, şahid olmuşam. Yəqin başqaları da az görməyiblər. Bugün də köhnə yaddaşın təsiri ilə, qanın hökmü ilə Azərbaycan insanları, o insanlar ki, Qobustan həndəvərindəki kənd kəsəkdə yaşayırlar, müəyyən şad günlərində, toy düğünlərində mütləq o çalçağırla gəlirlər Qobustan qayalarının arasına. Sanki babalardan xeyir dua alırlar. Bir zamanlar burada, o qayaların arasında insanlarımız Novruz şənlikləri keçirərdilər. İndi də o ətrafda yaşayan Azərbaycanlılar Novruz günlərində çalçağırlarıyla, xonçalarıyla həmin məkana gəlirlər. Qan çəkir, tarix çəkir, Novruz cəzb eləyir. Novruzu bayram eləyən bütün başqa xalqlardan bizə daha yaxın eləyən, Novruzun bizlərdə ən qədimlərdən bayram edilməsinin bir başqa sübutu da Qız Qalasıdır. Yaşı bilinməyən, sinni minilləri ötən Qız Qalası. Qız Qalası ocaqlarımızın ən böyüyüymüş. Qız Qalasının hündürlüyü 28 metrdir. O Qız Qalasının altına təbii qaz gələrmiş və təbii qazın mavi alova çevrilməsi üçün 28 metr hündürlük lazımdır. Qız Qalasının da hündürlüyü 28 metr. Qız Qalasının zirvəsində çaxmaq çalarlarmış, mavi alov dikələrmiş və zərdüştlər, atəşpərəslər də məhz mavi alovu müqəddəs sayırdılar. Qız Qalası ucalığındakı bu ocaq şöylələndikcə insanlar onun çevrəsində rəqs edəyərlərmiş, oxuyarlarmış, şərqlər söyləyərlərmiş. Novruzu babalarımız belə qeyd edəyərlərmiş. Novruzu keçirən hansı xalqın Qız Qalası ucalığında ocağı, hansı xalqın Qız Qalası qədimliyində ocağı var? Thank you.
Azərbaycana ta qədimlərdən odlar yurdu deyiblər və səbəbsiz də deyil. Ocaqlar yalnız torpağımızın üstündə yanmayıb. O dalov torpağımızın altından da püskürüb çıxıb. Ona görə də atəşpərəslər Hindistandan tutmuş, Müavərən nəhərdən tutmuş, dünyanın neçə ölkəsindən buralara baş çəkiblər. Yalnız şərq ölkələrindən deyil ki, Norveçdən də bura gəliblər. Zamanında Tur Heyerdal gəlib çıxmışdı Qobustan qayalarının arasına. Oradakı rəsimlərdən biri Tur Heyerdalı mat qoymuşdu. Bu məşhur Norveç səyyahı və alimi dünyanın çox ölkələrində olmuşdu, çox kitablar oxumuşdu, çox rəsimlər görmüşdü. Amma bu rəsmə bənziyənini heç yerdə görməmişdi. Bu bir qatlama gəminin rəsmi idi. Nə idi qatlama gəmi və qatlama gəminin rəsmi niyə Tur Heyerdalı bunca heyrətləndirmişdi? İş ondadır ki, tarixin uzaqlarında həmin Norveçin özündə də qatlama gəmilər olub. Nə imiş bu qatlama gəmilər? Dəridən, göndən düzəlirmiş o gəmilər. Bir yerdən başqa yerə üzüb sahilə çatınca həmin insanlar o qatlama gəmiləri çıxardırlarmış qırağa. Gəminin içərisindəki ağacları bir-bir götürürlərmiş və qatlayırlarmış gəmini, alırlarmış dallarına. Yenə harasa su ilə üzmək ehtiyacı yarananda açırlarmış o qatladıqlarını, içərisinə ağaclar düzürlərmiş və yenə dönüb olurmuş gəmi, minirlərmiş, üzürlərmiş və o rəsimlər də Qobustan qayalarında əksini tapıb. Və səbəbsiz deyilmiş sən demə. Sən demə, bu gizlincin tarixin içində cavabı da varmış. Həmin o qatlama gəmilərdə zamanında vikinglər, norveçlilər bura Abşeronu da gəliblərmiş, Qobustana da çatıblarmış, atəşpərəslərmiş onlarda, o da sitayiş eləyənlərmiş onlarda. Hali ilə gətirdi ki, artıq Tur Heyerdalın həyatda olmadığı vaxtlarda yolum Norveçə düşdü, onun adına bağlı muzeyə getdim. O muzeydə Norveçin qədim tarixini əks elətdirən əşyalar, kitablar, qədim yazılar vardı, o cümlədən qatlama gəmilər də vardı orada. Və həmin kitablardan o köhnə Norveç əsatirlərindən birini vərəqləyirdim. Bir ad diqqətimi çox cəlb etdi, Azər Odin. Norveçlilərin elə bizim Kitab-ı Dədə Qorqud dastanları kimi olan əsatirinin baş qəhrəmanı Azər Odin. Azər Azərdir, od oddur, din də dindir. Od dinli Azər və əsatir tarixi rəvayətlər onu söyləyir ki, Azər Odin burada olub atəşpərəsliyin dalğalarını buradan Norveçə aparan o olub. Adı bəlkə də başqaymış, sonradan elə bu dinin təsiri ilə, buraların hökmü ilə adını da dəyişib Azər Odin edib. Ya elə bəlkə əvvəldən adı o cürüymüş. Yəni od, ocaq, alov tarixin bütün dövrlərində insanları qovuşdurur və Azərbaycan nə xoşbəxtdir ki, onun min illər olduğu kimi bu gündə ucalan və yenə hər Novruzda ətrafına Azərbaycanlıları toplayan Qız Qalası boyda ocağı var.
özü de, sözü de ebedi baharımız olan Mehmet Füzuli'nin yaza, Novruz'a münasibeti de tamam başkaydı. O, diğerlerinden farklı olarak belə düşünürdü ki, Novruz yalnız ilde bir defa gelen, gece ile gündüzün beraberleştiği anda baş veren hadise değil. Füzuli'nin nezerince sen güzel bir cemala bakırsansa, necip bir emelle üzüzesense, senin kalbini sevindiren bir hadisenin ferehini yaşayırsansa, ele o gün aslında Novruz'dur. Her gün açar könlümü zövgü vüsalın yengiden. Gerçi güller açmağa her ilde bir Novruz olur. Məgər haqlı değil mi Füzuli? Məgər insanın içerisinde bahar varsa, qarlı qış günü de onun için bahara çevrilmir mi? Her il öz məqamında, gecə ilə gündüzün tənləşdiyi anda Novruz sevinçleri her birinizle olsun. Amma ilin sıradan olan bütün günlerinde de həmin günleri Füzuli deyən kimi elə Novruza döndürə biləcək fərəhlər, sevinçler, uğurlar daim milletimizle olsun. Vətənimdir, vətənimdir, vətənimdir.